Salam mənim millətim, mənim xalqım, Azərbaycan xalqı, Naxçıvan xalqı. Bu yol Naxçıvan Bakı yoludur. Çoxları deyir ki, Naxçıvan Bakı yolu maşın yolu olmayacaq. Yox dostlar, var, hal-hazırda var. Yol çəkilir, mən burada işləyirəm. Şükür, iş yaxşı gedir. Tələsirlər ki, tez olsun, tez ola bilməz. Bu işlər yavaş-yavaş, yəni biraz gec olsun, təmiz olsun. Buralar Cəbrayılın hansısa kəndləridir, mən də tam olaraq tanımıram. Satırıq Cəbrayıla hal-hazırda. Hələ biraz Naxçıvana yolumuz var. Bu alt yapı bitibdə hal-hazırda. Asfalt yavaş-yavaş, elə bir geridən asfalt gəlir. Çoxlarına maraqlı gəlir buralar. Yavaş-yavaş çəkib, belə hər yaxınlaşdıqca kəndlərə, rayonlara çəkib paylaşacağım dostlar.